Salam, hər vaxtınız xeyir olsun. Bugünkü testimiz tam ədədlərin toplanması və çıxılması B variantındadır. 1-ci testin ifadənin qiymətini hesablamaq lazımdır. Burada bilirik ki, bütün ədədlər hamısı mənfidir deyə. Mənfi ədədləri toplamaq üçün onların modullarını toplayıb cavabın qabağına mənfi ədəd deyə yazmaq lazımdır, mənfi işarəsini yazmaq lazımdır. 398 + 705 + 1200 Peşyan yəni ancaq modulları yazıram. Üstəcə 965. Və bunları da hamısını bir yerdə alt-alta toplayanda 3373. 3373 edir. 3373-dür. Qabağına da mənfi yazıramsa 3373 D variantına uyğun gəlir. 2-ci testdə nöqtələr arasındakı məsafəni tapın. Deməli nöqtələr arasındakı məsafəni tapmaq üçün 0 burdadır. Məfi -7 burada, 8 isə burada. 0-dan 8-ə qədər olan məsafə 8, 0-dan -7-yə qədər olan məsafə isə 7-dir. Deməli, 7 -7-dən 8-ə qədər olan məsafəni toplamaq üçün 7 ilə 8-i toplayıram. 15. Doğru cavab B variantı. Bu ikinci testimiz idi. Üçüncü testdə tənliyi həllləyəyindir. Tənliyi həll etmək üçün adətən də əvvəlcə mötərizəyə çıxış etmək lazımdır. Deməli, mötərizənin içini açsam Mənfi, -789. Mütəzənin qabağında mənfi olanda içindəkilər işarəsini dəyişir. Olur +x - 615 = 605. Burda x-i bu tərəfdə saxlayıb məlumatları 605-in yanına apar. Məhsullar. Məhsulumuz bir tərəfə məlumatlarımız bir tərəfə 605 -dır, bu tərəfə keçir olar + 789. Bu isə çıxdı, yenə də + 615 bərabərdir. İndi bunları toplayaq. 605 + 789 və + deməli 615-dir. 605, 615. Buların hamısını bir yerdə cəmləyir 2009. C şey variantı. 4-cü testdə A-nı əvvəlcə misalda tapırıq. Demə, tənlikdən istifadə eləyərək a-nı tapmaq lazımdır burada. a-nı tapandan sonra aparıb bu bir ifadədə yerinə qoyub verilmiş ifadənin qiymətini tapmaq lazımdır. Əvvəlcə mötərizəni açaq. a çıx, -83-dən çıxma olanda mötərizənin içindəki işarəsini dəyişir. 83 = -218. Burda a-nı tapmaq üçün -218-sən 83-ü çıxmaq lazımdır. Hər ikisi mənfi olduğuna görə deməli bunları toplayıram. 11 bir yadda, 9 bir də yadda, 10 bir yadda, 2 bir də yadda, 3 qabanda da mənfi yazıram. Deməli a -301-ə bərabərdir. a-nı tapandan sonra xə qarob ifin ikinci ifadənə deməli mötərizəni açmaq lazımdır. Mənfi mənfi addısa mənfi olan da mötərizənin içindəkilər işarəsini dəyişir, deməli müsbət a çıxılsın 615 - 1893 = a-nın yerinə -301 yazıram. -301 - 615 - 1893. Ədədlərin hamısı mənfi olduğuna görə bunları alt-alta yazıb toplamaq lazımdır. 1893 + 615 + bir dənə də 301 toplayanda eləyir 2809. 2809 eləyir və biz hamsa mənfi olduğuna görə qabana da yazıram mənfi. Doğru cavab B variantı. Bu 4-cü testimiz idi. 5-ci testdə yenə də adi hesablanmadı ifadənin qiymətini hesablayım indi. İlk baxışdan qarışıq görünsə də əslində çox asandır. Deməli 2000 13-ü yazıram, çıxılsın. Mötərizə açıram. Baxın, mötərizənin içində -13-ün kvadratı var. -13-ün kvadratı edir, 169 müsbət. Çıxılsın. -7-nin kvadratı 49. + 2999 = 2013-ü yazıram olduğu kimi. Çıxılsın. Mötərizəniçin bir az sadələşdirəcəyik. 169-dan 149 çıxanda qalır 120 üstə gəl, 2999 = yenə 2013 - 2999-un üstünə də 120-ni gəlirəm. Burada elə idi məsəl 9 2 ilə 9 toplayanda yəni 11, 1 yadda, 10 11, 1 yadda, 2 1 də yadda 3 = Deməli burada 1 mənfi oldu, biri isə Müsbət oldu. Böyükdən çi çıxıram, böyün işarəsi mənfi 1106. Mənfi 1106 olub D variant. 6-cı test. 6-cı testdə yenə dəyişən olan ifadə verilib və dəyişənin qiymətlərini verib. Deməli, dəyişənlərin qiymətlərini yerinə qoyaraq ifadənin qiymətini hesablamaq olar. Deməli, yazıram moduldan a-nın yerinə yazıram 518 + b-nin də yerinə yazıram Mənfi -606. Modulu bağlayıram. Çıxılsın, modul açıram yenə 518 a-nın yerinə. Çıx Mənfi -606 olduğuna görə gəl, +606 olur bu da. Burada mötərizə yox, artıq modulu bağlayırıq. Bərabərdir. Birinci modulun içərisini hesablamaqdan ötürüb Bir mənfidir, biri müsbət. Ona görə də böyükdən kiçiyi çıxırıb böyürün işarəsi. Deməli, bu eləyir. Böyürün işarəsi eləyəcək, yəni moduldam. 6-dan 16-dan 8 çıxanda 8, burada qaldı. 9-dan da 1 çıxanda yenə 8. -88 çıxılsın və bunlar da içində müsbətdirsə toplayıram. 14, 1 yadda, 2, 11 modulda bağlayıram. 1124. Bu isə mənfi -88. -88-i modul elisə 88 - 1124. Burda eləyir -1036. Doğru cavab -1036 A variant. Ya da saxlamaq lazımdır ki, modulun içindəki ifadənin qiymətini hesablayıb sonra onu moduldan çıxartmaq lazımdır. Deməli bu neçənci testimiz idi? 5 6-cı test. İndi 7-ci testə keçirəm. Deməli A nöqtəsinin koordinatı 12-dir. B nöqtəsinin koordinatı da A-dır. Nöqtəsinə qədər olan məsafə deyir 17-yə bərabərdirsə A hansı ədədlər ola bilər? Deməli A nöqtəsinin koordinatı 12-dir. Hətta 9 əhrində 12, deməli A nöqtəsinə uyğun gəlir. Və A-dan B-yə qədər olan məsafəti 17-yə bərabərdir. Yəni 17 vahid Sağda da ola bilər, B nöqtəsi 17 vahid, solda da ola bilər. Sağda olsa, deməli B nöqtəsi 17 vahid məsafədədirsə, deməli 12-nin üzərinə 17 gəlməliyəm, eləyir 19. Deməli bu B nöqtəsinin koordinatı 19-dur. O bir B nöqtəsinin koordinatını tapmaq üçün isə 12-dən 17-ni çıxmalıyəm, bu isə -5 eləyir. 12-dən 17-yə gəldiyində 29. 12-dən də 17 çıxanda -5. Mənfi -5 və 29 isə D variantına uyğun gəlir. 8-ci testdə yenə ifadədir, yerinə qoyub hesablamaq lazımdır. Əvvəlcə yerinə qoyaq. Deməli x-in yerinə yazıram -615 - y-nin yerinə -805 yazmalıyıyam. Yəni, burada da çıxma olduğuna görə daha olur +805. Çıxılsın aç mötərizə iki çıxılsın y-nin yerinə yenə buraları yazıram. Mənfi -610 moduldadı bu. 615 çıxılsın da olur üstə gəl 805. Üstə gəl bir dənə də zimiz var. 798 modulu bağlayıram bərabər. Burada biri mənfidir, biri müsbət. Böyükdən 805-dən 615-i çıxanda qalır 190 çəksin. İndi modulun içini hesablamaq lazımdır. Modulun içini hesablayanda bu iki dənəsini toplayıb alınan cavabdan deməli 615-i çıxmalıyam bu isədir 790. Bir dəqiqə. Deməli modulda -615 + 809 böyükdən kiçiyi çıxıram böyün işarəsi belə 5-dən 5 çıxanda 0. Burada qaldı 0. 10-dan 1 çıxanda 9. Bir dənə götürmüşdüm. 7-dən də 6 çıxanda 1. Üstə gəl 798 = 190 - Bunları da toplasam 798-dən 192-ci də müsbət ədəddir, moduldan da müsbət çıxışdır. Deməli 8 9-un 18 bir yadda, 8 1 də yadda, 9. 988 eləyir. 988-dən də 190-ı çıxanda mənfi olur cavab. Aidindəki mənfi 798 cavab alınacaq. Mənfi -798 cavabı isə B variantıdır. Burda hesablamalarda biraz diqqətli olmaq lazımdır. Vəssalam başqa şey tələb eləmir. 9-cu tənlikdir. Tənliyi həll etmək üçün bilirik ki, məlumatlar bir tərəfə, məhsullar bir tərəfə. Burda deməli x-i saxlayıram bu tərəfdə bərabərdir 605. Bu çıxmadır, olur üstə gəl 1205. Bu da çıxmadır, o da olur üstə gəl 717. Bu isə toplamadır, olur çıxma, çıxılsın 813. Və salam. Bunları da hesablasam, axırda alınacaq cavab 1714. C variantı. 10-cu test. 10-cu testə uyğundur. Deməli baxın A-nın B-nin qiymətləri verilib. Hər hansında deyək ki, A və B cəmi natural ədəddir. A və B cəmi 0-a bərabərdir. A-x B fərqi natural ədəddir. Bunları bir-bir yoxlayaqcayıq. 2 dənə mənfi ədəd verir. 2 mənfi ədədi toplayanda cavab mənfi ədəd eləyəcək. Ona görə də A+B cəmi natural ədəd yox. Baxın. A+B axırıncı variantda cəmi mənfi ədəddir. Deməli 1-ə E variantı uyğun gəlir. İndi A-x B-yə baxaq. A-B mənfi də çıxılsın balaca 90, deməli bunun cavabı yenə mənfi olacaq. Deməli A-B-nin natural ədədi deyil. Və살am 1-ə yalnız E variantı uyğun gəlir. 2-yə baxaq indi. A və B cəmi natural ədəddir. Düzdür, 87-ni 44-ü toplayanda böyükdən kiçiyi çıxıb böyükün işarəsini yazacağıq. Deməli A və B cəmi natural ədəddir. A bəndinə uyğun gəlir. Və bir də növbə B bəndinə baxaq. Cəmi 0-dır, yox. C bəndində a-b fərqi natural ədəddir. a-b, yəni üstəcəl olacaq. Düzdür, bu da a-b də deməli natural ədəddir. 2-yə də uyğun gəldi. İndi baxıram 3-ə. 3-də Üç əcəb ədədlərdir. Burda harda idi? Hə, ha, ha, D bəndi. Bir də cəmi 0-a bərabərdir. Bilirik ki, əcəb ədədlərin cəmi 0-a bərabərdir. Ona görə də b və də həm ədədlərdir, həm də cəmi 0-a bərabərdir. 1-ə e, 2-yə ac, 3-ə isə -yə b-dir. Yəni bunlar hesablamaqdan sadəcə olaraq məhəcməyə uyğunlaşdırmaq, olar, tam ədədlərin toplanması və çıxılması haqqında. Bu qədər, sağ olun.